Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 16-cı kilometrində Vaz dairəsi kimi adlanan ərazidə yerləşən tıxac və ləngimələrin aradan qaldırılması məqsədilə yol qovşağında. Həmçinin Saray-Novxanı yolunda aparılan yenidən qurma işləri artıq yekunlaşıb. Ərazidə tikinti altına düşən maneələrin köçürülməsi, qazma dolma işləri, yeni yol yatağını və yol əsasının tikintisi işləri icra olunub. Ardınca yeni yol hissəsinə iri və xırda dənəli olmaqla asfalt beton örtüyü döşənib. Asfaltlama işleri yol ötürücüsündən qalxan və düşən digər istiqamətdəki yollarda da aparılıb. Bununla da ərazidə nəqliyyat vasitələrinin sərbəst və fasiləsiz hərəkəti də təmin edilib. Novxanı qəsəbəsi eləcə də Xırdalan şəhər istiqamətində yol ötürücüsü üzərində mövcud hər iki dairənin həndəsi ölçüləri kiçildərək yeri dəyişdirilib. Ətrafına təhlükəsizliyi təmin etməsi üçün yeni dəmir beton maneələr qoyulub. Yol ötürücüsünün üzərində dayanıqlığı artırmaq məqsədilə alt hissədə yeni istinad divarları inşa edilib. Günün pik saatlarında yaranan sıxlıq və tıxacın aradan qaldırılması üçün Saray qəsəbəsinə giriş hissədə olan yolunda genişləndirilməsi işləri aparılıb. Saray-Novxanı yolunda təmirə ehtiyacı olan 180 metrli yol sahəsində təmir işləri başa çatdırılıb, yol ayrıcına yeni səki daşları düzülüb. Yol boyu müasir işıqlandırma sistemi quraşdırılıb. Bütün işler təbii ki mövcud inşaat norma və qaydaların tələblərinə əsasən agentliyimizin rəhbərliyi nəzarəti altında aparılıb və ümumilikdə qeyd edilən ərazilərdə hərəkət intensivliyi yay fəslinin gəlməsi ilə əlaqədar olaraq Saray, Noxanı və bu istiqamətdə yerləşən qəsəbələrə gediş-gəlişin artacağı nəzərə alınaraq görülmüş işlər yarana biləcək tıxacların qarşısına alınmasını təmin etməyə imkan verəcək. Son mərhələ üzrə yenidən qurma işlərinin aparıldığı ərazidə hərəkət üstünlüyünü müəyyənləşdirən məlumat verici, göstərici və digər müvafiq yol nişanları quraşdırılıb. Lazımi nişanlama xətləri çəkilib və hər bir istiqamət üzrə 3 hərəkət zolağı təşkil olunmaqla Saray-Novxanı yolunda da nəqliyyat vasitələrinin təhlükəsiz və sərbəst hərəkətinə şərait yaradılıb.